Salam dostlar. Bugün maraqlı bir mövzuya toxunacağıq. Evdə pəncərələri açıq saxlamaq təhlükəlidirmi? Gəlin birlikdə araşdıraq. Açıq pəncərələr evə təmiz hava gətirsə də, eyni zamanda toz, çiçək tozu və digər allergenləri də daxil edir. Bu isə allergiya və astma kimi xəstəliklərə yol aça bilər. Xüsusilə yaz və payızda havada çiçək tozu çox olanda bu təhlükə daha da artır. Həmçinin, açıq pəncərələrdən həşəratlar da evə daxil ola bilər. Bəzi həşəratlar isə xəstəlik daşıyır. Məsələn, ağca qanadlar malyariya və deng qızdırması kimi xəstəlikləri yaya bilər. Əgər evinizi havalandırmaq istəyirsinizsə, müasir havalandırma sistemlərindən və ya hava təmizləyicilərindən istifadə edin. Bu seçimlər həm təmiz hava almağınıza, həm də xəstəliklərdən qorunmağınıza kömək edəcək. Yadda saxlayın, sağlam ev sağlam həyat deməkdir. Özünüzü və ailənizi qoruyun, pəncərələrinizi ağılla istifadə edin.